Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yolla 200-250 metr içəridə belə bir iki otaqlı qubçalı həyət evi satılır. Gördüyünüz kimi bu dəmir darvazası var. Həyətdə bir dənə maşın girir, trapı var. Kombi aparatı qoymaq üçün yeri var. Bura yan tərəfidir. İki daş hündürlüyündə tikilib. İki otaqlıdır, qubçalıdır. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura bir otaqdır. Kom sistemi yerləri qoyulub. Döşəməsi laminatdır. Bu da iki otaq. Yəni iki otaqdan ibarətdir. Böyük zaldır. Qubçalıdır. Bəzi yerləri iki daşdır. Start qiyməti 63 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.